Biz Rıvo, Lənkəranın Rıvo kəndini keçdik, gəldik burada Meşəbəyi restoran, sanatoriya, turizm mərkəzi var ora və onun yanında belə bir yer tapdıq, Təbəssüm restoranı. Çox maraqlı bir yerdir, yəni görəcəksiniz ki, burada bizə bu sənətkarın adını deyə bilmədilər, kim eləyib bunu. Restoranın işçisi sadəcə bizə izah elədi ki, qonşu kənddən, kəndin adını tam dəqiq yadımda saxlaya bilmədim, dedi, burada qonşu kənddəndir və həmin kənddən bir rəssam bunu eləyib, 3 il buna vaxt sərf edib. Gördüyünüz üçün bu, demək olar ki, rakuşkalardan hazırlanmış və bir-bir burada bunu kleyləyib, bir xüsusi bir ustalıqla el eləyib ki, bu balığın tüşü yalarına oxşuyur və Azərbaycan bayrağını burada, Azərbaycan bayrağı təsvir eləyib və onun fonunda belə bir ruhsal üçgəni, dəniz fərisini göstərib. Çox maraqlı bir yerdir, yəni gördüyünüz üçün burada belə, bu yəni işlək bir yerdir, bu muzey deyil, işlək bir, insanlar gəlib burada otura bilirlər, burada onlar qulluq olunur olaraq. Gördüyünüz üçün burada, yəni belə hətta rusal çıqaların əllərində belə padnosu da, bu çox incəli ilə işlənmiş, yəni bir padnosdur, padnos kimi təsəvvür eləyib. Stollara baxın, yəni stol və stullara baxın, bunlar hamısı bir-bir işlənmiş. Bunu demək olar ki 6 nəfərlik bir stuldur. Burada bizə izah elədilər ki, yəni burada adətən çalışırlar, çay dəstgahı versinlər, yəni adamlar üçün çox maraqlıdır ki, gəlib burada oturmaq. Fikir versəz, bunlar gülləri də xüsusi zövqlə eləyib, yəni yəqin ki, bu ramaşka gülüdür. Belə İndi bayır səsindən bir dənə də mənzərə var, onu sizə göstərəcəm. Sadəcə buranı daha dəqiq göstərirəm ki, baxasız. Bu, deməli, kufşin kimi düzəldib, sonra zəncirlərdən zəncir düzəldib belə. Kufşinlərin də üstündə xüsusi güllər. Yəni, belə zövdən, yəni bunu bu qədər incəri ilə işləmək üçün təbii ki, 3 il vaxt sərf eləmək lazım olar. Başqa bir mümkün deyil. İndi mən hələ sizə onun tavanını göstərəcəm. Baxasız, bunun tavanında da xüsusi işləmələr var. Yəni tavanda lüstr yığılıb. Faktiki olaraq çox zəngin, yəni çox zövqlü bir, demək olar ki, burada çilçıraq yığılıb tavanda. Yenə deyirəm, Azərbaycan bayrağı fonunda bu çox maraqlıdır. İndi isə bayır tərəfdən bu ümumiyyətlə, buranın özü çox mənzərəli bir yerdir. Görürsünüz ki, bu girişi bu. Burada hər tərəfdə belə xüsusi istirahat üçün otaqlar, desetkalar hazırlanıb. Yəni bu da belədir, xanımın bu
görürsünüz karşısında da bunun. Çok. Ben de gimbal'ın biraz faktik olarak charger'dır. O yüzden esmeler var. Ancak doğrudan da burası çok maraklı bir yer değil. Çok inanmıyorum ki buraya insanların sevimlisi olacak. Tebessüm restoranı bunu yadında saklasa insanlar daha